علي فصاحة علي بلاغة علي كرامة مولا علي شجاعة علي شهامة علي رشادة مولا. Şərqi Azərbaycan əhalisi ilə görüşdə çıxışdan 19 sentyabr 1996-cı il Keyhan qəzeti. Ailədə qadın və kişi münasibətləri. Ailədə qadın və kişinin ruhiyyələrinin fərqi. Kişi və qadının hər birinin xarakteri və xüsusiyyəti vardır. Ailə daxilində kişinin işini və ruhiyyələrini qadından gözləmək olmaz. Qadın ruhiyyələrini də kişidən gözləmək olmaz. Onların hər birinin bir növ təbii və ruhi xüsusiyyətləri vardır. Bəşərin məsləhəti, cəmiyyətin məsləhəti, qadın və kişinin ictimai quruluşunun məsləhəti budur ki, ailə daxilində, kişi və qadın münasibətlərində onların ruhiyyələrinə və xüsusiyyətlərinə dəqiqliklə riayət olunsun. Əgər riayət olunsa, həm bu xoşbəxt olacaq, Həm də o, Xuzistan qadınlarının toplantısında çıxışdan 11 mart 1997-ci il Ədalətli və məhəbbətli rabitə Qadın və kişinin bir-biri ilə münasibətləri tamamilə ədalətli, İslama uyğun, düzgün və məhəbbətli olmalıdır. Onun bunun rəftarı təsir qoymur, yəni onun bunun təhsili ümumiyyətlə bir iş görməyə macal tapmır. İrad qadın və kişinin rabitəsinə və mövcud olan müxtəlif bağlılıqlara qayıdır və qadına zülmlə sonuclanır. Qadınların Mədəni İctimai Şurasının üzvləri ilə görüşdə çıxışdan 5 noyabr 1996-cı il Ailə qurmaqda qadın və kişinin müştərək vəzifəsi Hal-hazırda ev və qadının ailədə rolu qadın və kişilərin özləri üçün bir problemə çevrilmişdir. Halbuki mənim fikrimcə heç bir problem yoxdur. Bu aydın bir məsələdir. Əvvəla ailənin idarəsi qadın və kişi arasında müştərəkdir. Belə deyil ki, ailələrin idarəsində qadınların rolu və vəzifəsi olmasın, amma kişilərin olsun. Kişi və qadının hər ikisi müştərək surətdə ailənin qurulması üçün işləməyə borcludurlar. İslamın ailəyə verdiyi önəmə əsasən, müsəlman bir qadın və ya kişinin əsas işi ailə qurmaqdır. Onların həyatları bunun üzərində bərqərar olur. Bu vəzifə müştərək surətdə qadın və kişinin öhdəsinə düşür. Günün Qadını jurnalına müsahibədən 4 mart 1985-ci il Sevgi və mehribanlıq əlaqəsi Qadın və kişinin düzgün rabitəsi budur. Məhəbbət, mərhəmət, dostluq rabitəsi, mehribanlıq rabitəsi həm bir-birini sevsinlər, bir-birinə eşq bəsləsinlər, həm də bir-biri ilə mehriban olsunlar. Kövsər təvəllüdü bayramı münasibəti ilə Azadlıq İdman Kompleksində xanımlarla görüşdə çıxışdan 22 oktyabr 1997-ci il Eşq ailənin özülü kimi Ümumiyyətlə, belə qeyd-şərtsiz rabitə ailə ocağı üçün həlak edici zəhərdir. Çünki ailə eşqlə yaşayır. Ümumiyyətlə, ailənin özülü eşqlədir. Əgər bu eşq gözəlliyə eşq, qarşı cinsə eşq, 100 başqa yerdə təmin olunsa, daha ailənin möhkəmliyi üçün güclü dayaq məhv olacaq və ailələr dağılacaq.